Beyləqamda şəhid qardaşı ilə şəhid bacısının nişan mərasimi keçirilib. Antiterror əməliyyatının şəhidi, rayonun qəhrəmanlı qəsəbəsindən olan Rüstəmli Bəhruz Malikoğlunun qardaşı Mövlan və vətən müharibəsi şəhidi 1-ci Şahsevən kəndindən olan İsmailzadə Vaqif Vüqaroğlunun bacısı Əminənin nişanı olub. Şəhid ailələrinə, qazilərimizə qayğı ilə yanaşan Əziz Əzizov, Beyləqan rayon icra hakimiyyətinin aparatının məsul şəxsləri ilə birlikdə şəhid qardaşının və şəhid bacısının xoş günündə onların yanında olub. Beyləqan şəhərində yerləşən Şadlıq Saraylarının birində keçirilən nişan mərasimindən öncə vətən uğrunda canlarını fəda edən şəhidlərimizin əziz xatirəsinə bir dəqiqəli sükut elan olunub. Hər iki gəncin valideynlərinə göz aydınlığı verən rayon rəhbəri səmimi ürək sözlərini, xoş arzularını çatdırıb, bildirib ki, ən uca qürur mənbəyimiz olan şəhidlərimizin hər bir ailə üzvü xalqımız üçün böyük əmanətdir və dövlətimiz onları hər zaman yüksək qayğı ilə əhatə edir. Acılarınız eyni idi, sevinciniz də eyni oldu, deyən icra başçısı həyat yollarına birləşdirən hər iki gənc ailəyə səadət və xoşbəxtlik arzulayıb.